Ermeni diversiya qrupu həmin kazarmaya daxil olub. Ondan iki gün əvvəl ora gələn yolları minalayıb və həmin kazarmaya daxil olub, orada bizim hərbiçilərin hamısını qətlə yetirib. Oradan demək olar ki, sağ çıxan olmayıbdır. Erməni diversiya qrupu kazarmaya daxil olub, bizim hərbçilərimizi qətlə yetirib və demək olar ki, oradan sağ çıxan olmayıb. Üstəlik, kazarmaya gedən yolu da minalayıblar. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz proqramında beynəlxalq təhlükəsizliyi məsələləri üzrə ekspert Ərəston Oruclu bildirib. Oruclu, diversiya qrupunun ordumuzun kazarmasına necə daxil olması haqqında digər fikirlərini də Kanal 13-ə bölüşüb. Ətraflı video sürətdə izləyək. Məgər bir sütbədən sonra Müdafiə Nazirliyi bilmirdi mi ki, orada bir bölük olub və ən azı 40-50, bəlkə də 60 hərbiçi olubdur. Niyə 12 nəfər, 6 nəfər, 8 nəfər deyib manipulyasiya edirlər? Nə idi burada məqsəd? Və gözümüzə soxurdular ki, Paşinyan 49 nəfər dedi. Nə bilim, Ermənistanın bugün baxıram 450 içkisi olub və s. Nəyin müqayisəsini aparırsın? Bax, Ermənistanın 4500 və 5000 içkisi olubdur. Fəqət mənim ölkəmin vətəndaşlarından, mənim hərbiçilərimdən dedi. Savaşdır, olub, Allah rəhmət eləsin. Bununla manipulyasiya nədir? Amma burada suallar var axı. Suallar var ki, o diversiya qrupu necə gəlib rahat o kazarmaya girib? Hanı bunun postları? Niyə orada xidmət lazımı səviyyədə təşkil olunmuyor? Və ümumiyyətlə onların hücumunun səbəbi nə olub? Azərbaycan-Ermənistan sülh danışıqları getdiyi bir demək, dönəmdə nə idi bunun səbəbi? Niyə Azərbaycan Respublikasının müdafiə naziri durmadan müharibə anonsu verirdi? Yadınızdadır bu hadisələr ərəfəsində. Nə bilim, Zakir Həsənov vur əmri verdi. Bir belə artist şəkili də var, onu qoyurlar. Bundan bir qəhrəman düzəldirlər. Biz bunun qəhrəmanlığını gördük də 44 gün müharibə, 44 günlük müharibədə. Bunu rədd elədilər, kənarlaşdırdılar əməliyyatda. Biz bunun qəhrəmanlığını tərtər qətliamında görmüşük. Bu adamın bacardığı iş odur. Bu adam heç nədir. O da heç nədir. Onun baş qərargah rəisi də heç nədir. Əskərlər şəhid olubdur. Bunlar Türkiyənin deməli, nümayəndələrlə hərbi məktəb hərbi təhsil haqqında danışıb görüşürlər. Gülə deyə gülə. Məgər həmin o görüşdə, o görüş zamanı Zakir Həsənov ya Kərim Vəliyev bilmirdi mi Azərbaycan ölkəsinə nə qədər itki veribdi? Özlərini elə aparırlar. Elə bilin ki, bunlar böyük bir qəhrəmanlıq eləyiblər.